Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Martın 24-də Bakı şəhər Səbail rayonu ərazisində, Dənizkənarı Milli Parkda saat qülləsinin yanında özünü dənidə öldürən şəxsin müəllim olması üzə çıxıb. Sfera Az Qafqazinfoya istinadən xəbər verir ki, estakadadan özünü dənizə ataraq həyatına son qoyan Lənkəran rayon sakini 50 yaşlı Rəhimov Rasim Həsənoğlu coğrafiya müəllimi olub. O, xeyli vaxt Lənkəranda pedagoji fəaliyyət göstərdikdən sonra paytaxta köçərək hazırlıq kursunda çalışırmış. İlkin ehtimala görə, Rəhimov ailə daxili problemləri ilə əlaqədar həyatına son qoyub.